1960Rus hərbiçisi həmin o bəyanatın nəticəsində Azərbaycana gətirilməli idi. Sülh Maramlı adı ilə gəlməli idi. Baxmayaraq ki, bu biz hamımız bilirik ki, bu işğalçı ordudur. Verilən məlumatlara görə artıq Rusiyanın Qarabağda olan hərbiçilərinin sayı 10 min nəfərə çatmaqdadır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokratik Rifah Hərəkatının qurucularından olan Əlövsət Sadıqlı deyib. Rusiya hərbiçilərinin Azərbaycan ərazilərində 33 hərbi şəhərcik saldığını deyən Əlövsət Sadıqlı bildirib ki, Paşinyan Rusiyanın patronajlığını qəbul edərsə, Şuşa və Hadrutun yenidən işğal oluna biləcəyi ehtimalı var. Artıq deyilənlərə görə, verilən məlumatlara görə 10 min nəfərə çatmaq üzrədir. Təəssüf ki, 33 hərbi şəhərcik Rusiya orada 33 hərbi şəhərcik salıb. Təsəvvür eləyin, deyilənə görə həmin hərbi şəhərciyin hər birində 300 hərbiçinin yerləşdirilməsi məsələsi var. Bu da təxminən 9 mindən yuxarı, 10 minə yaxın bir hərbi kontingentin orada yerləşməsi deməkdir. Və bu günləri Qafqaz dağlarında, o cümlədən həmçinin də Kırım'da Rusiyanın təlimləri keçir. Dronlarla, bu pualarla mübarizəyə həsr olunmuş o təlimlər keçir. Hesab edirəm ki, bu təlimlər təkcə Ukrayna ilə münasibətlərə görə deyil, Ukrayna məsələsinə görə deyil, Azərbaycan üçün də o təlimlər keçir və gələcəkdə biz hesab edirəm ki, Paşinyan əgər Rusiyanın patronajlığını ətraflı və tam qəbul eləyəsi olsa, Rusiya Azərbaycandan Şuşanı da, Hadrutu da alıb Ermənistana vermək və o Dağlıq Qarabağ ərazisinə qatmaq, o separatçılara vermək istiqamətində tədbirlər görəcək. Azərbaycan hökuməti amma tərpənmir, yerindən tərpənmir. Nəyə gözləyirlər, bilmirəm.